Xanımlar və cənablar, sevgili dostlarım və Gamexana üzvləri, Didi Stranding seriyamızın 9-cu bölümündə xoş gördük hamınızı və keçən bölüm yadınızdadırsa əgər yeni düşmənlərlə tanışdıq, yeni şəhərə gəldik, yeni bir limandan fərqli bir yol aldıq. Lotqamızla, daha doğrusu lotka deyə biliriksə ona. Təbii ki, o bir gəmi idi, lotka deyildi. Və həmən lotka ilə, həmən gəmi ilə başqa bir şəhərə, başqa bir məkana gəldik, çıxdıq və beləcə burada yeni bir missiyamız var, hansı ki, belimizdə olan yükü ilk öncə bura, sonra bura, sonra isə bura çatdırmalıyıq. 3 dənə belimizdə apara biləcəyimiz kargo var. Bu yeni bir xəritədir. Yadınızdadsa əgər liman şəhərindən daha doğrusu göl şəhərinə gəldik. Bu da ayrıca bir ada kimi bir yerdir və burada keyvələrdən, beytələrdən əlavə, o gözə görünməz məxluqlardan əlavə burada düşmənlər çoxdur bildiyim qədərilə. Yəni qarşılaşacağımız düşmənlər çoxdur və həmən düşmənlər də keçən bölümdə yadınızdadırsa əgər Higgslə tanış olduq, hansı ki terroristdir, ən böyük terrorist qruplaşmanın üzvüdür, böyüyüdür. Həmən terroristin adamları buradadır. Həmən insanlarla müqavilə yenidən imzalamalıyıq, onları yola gətirməliyik. Əmilinin yarımçıq qoyduğu işi bitirməliyik və bunun üçün Sam Porter Bridge-lə yenə də iş başındayıq, yenə də uzun bir yolculuqdayıq, yolçuluq dedim, səhv yolçuluq özdə. Yolculuqdayıq. Artıq çox uzatmayım, məncə başlayaq missiyamıza. Yüklü bölgəsindən keçirsən, sürətli və səssiz irələ. Çünki səni görərlərsə, səni tutarlarsa, onların əbəveynləri ölkəmizin bir arada tutmaq üçün canını hiçə sayan senin gibi taşıyıcı olduğunu aklıma gəlmiyor. Deyirsən kimi, yəni taşıyıcımız yoxdur bizim. Ehtiyatlı ol onlardan. Şimdi onların nəysə buranı keçdi. Nəysə də, yəni onlar kargo uğurlayanlardır. Keçən bölümlərdə yadınızdadırsa əgər onlarla qarşılaşmışdıq. Daha öncə də mən video başlamamışdan öncə yüklərimi düzəltdim. Çünki artıq üzərimdə çox yük var idi, həddindən artıq. Və onları belimdən çıxartdım ki, hər ehtimala qarşı əgər qarşımıza düşmənlərdən daha çox çıxarsa, biz onlarla mücadilə apara bilək. Və motosikletimiz yoxdur bu arada. Biz bu şəhərə gələndə liman şəhərindən bizim motosikletlə ora gəlmişdik əslində, amma sonra isə yoxa çıxdı o biz gəmiyə minəndə. Biz bir işarət qoyaq bura ki, gələcəyimiz yeri görək. Gördük. Birinci yer əslində çox da uzaq deyil, görürəm də, yaxında bir yerdədir. Əsas da indi ora necə gedəcəyimizdir, mənə maraqlıdır. İkinci yuxarıdadır, üçüncü də sağ tərəfdə. Demək olar ki, o ən uzaqda olan odur. Biz mühəndislərə yenidən çatdırmalı olduğumuz əşyalar var üzərimizdə, onları çatdırmalıyıq. Hətta orada adam var, yoxsa mənə elə gəldi. Sanki orada adam var. Mən biraz bu tərəfdən geçsəm olar mı görəsən? Çünki orada da online oyuncular da orada şey qoyub, işarət qoyub. Adam var deyirəm də, orada gördüm mən adamı. Daha uzaqdan getməyi düşün. Bu nədir? Bunu bura kim tikib? Bu başqa bir şeydir. Neysə, bir dənə buranı tarıyaq. Daha uzaqdan keçmək istəyirəm. Çünki orada terrorist adamlar var. O kargo uğurlayanlar oradadır, şərəfsizlər. Onlarla mən dalaşmaq istəmirəm. Onların ərazisinə girmək istəmirəm. Çünki üzərimdə elə bir kargo var ki, o heç şey elə olmamalıdır. Yəni hasar almamalıdır, belə deyim sizə. O kargo çox həssas kargodur onu bizə verəndə. Yəni bunu bizə bildirdilər ki, çox həssas kargodur. Ona görə çalışdığım qədər biraz uzaq getməyə çalışıram ki, onlardan uzaq olum. Və bu yeni adada fərqindəsizsə əgər qar var da qarşımızda, hətta orada keyvələr var, göy qurşağını görürsünüz də yəqin ki. Və biraz yüksü yerin təsbih, aha. Buradadılar. De gördüm. O tərəfdədir. Mən biraz da uzaqdan gedəcəm ki, onlarla qarşılaşmayayım.
və onlar məni görməsin. Sağımda yoxdular. Yox. Bu nədir? Solda nəsə parçalanır. Çalışdığım qədər gözlərinə görsənmək istəmirəm. De, ordadır, işarət yanan odur. Dağın o tərəfindədir. Amma məni görməz. Mənim gedəcəyim yer haradır? Soldadır. Onların arasından keçməliyəm mən, məcburən. Yox, fırlanaram da, yəni mənim zamanım var onsuz da. Buradan düz gedib fırlana bilərəm. Çayı keçib, sonra çaydan digər tərəfdən görür məni o şərəfsiz, hə? Otursam yerə görməz. Bir dənə buranı keçsəm. Yox, görmədi. Döndü arxaya. Və bunların ərazisi deyəsən, bura şey qoyublar. Baxın, bir dənə işarət qoyublar. Nədirsə. Mən çalışdığım qədər uzaqlaşıram ki, onlar bizi görməsin. Burada başqa yoxdular. Yəni tarıyaq. Yox. Bunlar deyəsən. Ərazilərdir bunlar. Oy! Dur. Yerimiz açığa çıxdı. De, gördüm orada adam. Solunda adam var. Mən daha sürətli hərəkət eləyəcəm ki, onlar məni görməsin. Çünki üstümdəki bu kargolarla gəlir üzərimə doğru. Üstümdəki o kargolarla dalaşmaq istəmirəm. Və ərazinin də hər yanına qoyublar bu işarətlərindən, əclaflar. Çatdı, çox yaxındadır mənə. Üzərimdə yük sem qaçda qaça bilmirsən sən. Arxamda deyir. Arxamda. Gördü. Gördü məni. İşarət düşdü. Gəlir. Ayda mən bu ilə necə dalaşacam bu qədər şeylə? Bunların ərazilərindən çıxsam belə bir şey dəyişdirməz. Artıq görüblər məni. Hətta gəldi də. Gəl bura. Başqa yolum yoxdur, dalaşmalıyam. Əla, biri getdi. Qaç. Qaç, tüpür də bana Sem. Sən burada dalaşa bilmərsən. Bizim gedəcəyimiz yer hardadır? Ora. Bu ərazidən çıxmalıyam, krater olan yerdən. Bu bunların ərazisidir. Bugün çox böyük, uzun bir yol gözləyir bizi. 3 dənə yerə təslimat eləməliyik. Hətta bizə xəbərdarlıq eləmişdilər onsuz da ki, sən bunlarla dalaşacaqsan və yolun üstündə çox qarşılaşacaqsan bunlarla. Da bu qədər də olacaqlarını bilmirdim. Bütün ərazini əclaflar alıblar. Yəni bu oy, mən də tupoy kimi getdim, onun üstünə yapışdım düz. Arxamdadır. Yaxın gəlsə döyəcəm onu. Gəl. Gəl. Ay, sim yox. Qəşəng. Öz aramızdır. Burada o oyunda şey mexanizmi çox xoşuma gəlir. Ümumiyyətlə. Döyüş mexanizmi biri də gəldi, hə? Yavaş dəngəni tut. Oy. O neydi o? Kargon tulladım mən. Bu da getdi. Arxamızda biri də var deyəsən. 2 dənə dajı. Gəlin. Onsuz da qaçamayacam sizdən. Gəlin sizlə dalaşaq. Əlbəyaxa döyüş olsun. İkiniz yox da. Yox, ikimizlə gəlin. Oy. Biri də var. Yox. Sem. Çıx, Sem, çıx. İstəmirəm, o əlindəki karqonu bir bıraq yerə. Lan keçsək su aparmaz bizi. Ora zaryatka yeridir, generator, online oyuncular qoyublar. Canımız yenidən doldu, amma çox çalınan kargo hermetik bomba. Yox, biz kargo düşürtdük bəyəm. Hermetik bombadır, mən onu istəmirəm, yəni onu təzdən alaram, təmir edərəm. Əsas bu mühəndislərin kargolarını verək. Biz ərazidən çıxdıq demək olar ki. Kondisyon düşdü, kargo ağırlığı daha çox yoracaq. Ay, kondisyonum düşdü. Ərazidən çıxdıq demək olar. Amma bizə kondisyon düşüb. Biz o kondisyonu təcili... Bir saniyə. Dəqiqə. Bizim içkimiz...
Aa, bizim niyə heç kimimiz yoxdur ki? Yox, bizim içkimiz olmalıydı ama hanı? Kondisyonu qaldırmaq üçün içkimiz olmalıydı ama yox. Neyse. O, bunlar nə qədərdirlər burada? Kiral ağla bağlantımız kəsildi çünki network ağdan çıxdıq. Bir dənə düşdü bizdən kargo. Ayıbı yox, onu sonrasında ala bilirik onsuz ekipman ürətdən. Həmçinin də şey eləyə bilirik. Məncə üzərimizdəki kargolar biraz düşürdük. Fragile. Gördük Fragile. Əvvəllər bura Fragile. O keçən bölümdə yadınızdadsa qız var idi Fragile. Buranın taşmasını, kargosunu, təslimatını, çatdırılmasını təmin eləyib. İndi Fragile eləmir. Biz eləyirik, Fragile bizi ilə işbirliyi eləyəcək. Hansı ki Hicks'in adamlarını, Hicks'in özünü və adamlarını ələ keçirmək üçün təslimat yapaq bura. Birinci kargonu. Biz Fragile ilə işbirliyi eləyəcəyik. Biz ona Hicks'i tutmağa kömək eləyəcəyik. O da bizi üçün bu ərazidə çatdırılmaları daha rahat şəkildə eləməyimiz üçün bizə kömək eləyəcək. Səni eşitmişdim, deyir, insanları bir-birinə bağlamaq üçün başlamısan bu işə falan. Fragile Express təslimat yapması işlər deyir, çox çətin olardı. Bu kargolara baxım. Bax qardaşım, aha gözün kimi baxmısan deyir. Bəs nə bilmişdim? Biz elə bilə kargocu deyilik ki, biz Sam Porter'ıq. Okey, ilk kargo sağ-salamat təhvil verdik. Qaldı digər kargolar. Fragile haqqında. Terroristlərə yardım eləyib. Hamısı yalandır deyir. Deyir Fragile'in yəni adamları və Fragile bizə kargoları çatdırmaq üçün deyir əlindən gələn eləyirdi və həyatını çox riskə atırdı. Yəni mən burada deyir doğdum barınaqda. Deyir insanlar Amerikadan danışanda deyir nə xəyal eləyə biləcəyimi bilmirəm, amma Cupid beni deyənləri insanlara bağlayarsa buna ehtiyac qalmaz. USA'ya qatılmaq istəyirəm. Biz də bunları kiralağa bağlayırıq. Network'a yəni. Ümid edirəm həqiqətən bu seriyanı çox bəyənərsiniz. Kino kimi izləyərsiniz və bəyəni atsaz və yorumlarda yazsaz növbəti bölüm haqqında, ümumiyyətlə fikirlərinizi və yaxud da video haqqında çox sevinərdim. Həqiqətən yəni gözləyirəm sizdən. Axırda bir ilk yerimizi network'a bağladıq. Mühəndis bizə də bəzi şeylər verildi. Sis bombası da verildi. Artıq bura hazır. Mühəndis. Neyse buranı keçək, standart bir şey danışacaq. Biz də bağladım falan filan işimiz işləyir, yarayır. Bu nə? Ay buranı keçdim. Güc iskeleti nədir? Neysin? Ağırlığın bir kısmını taşıyan yükünü hafifleten ayaqlıq kimi bir şeydir. Bunu alsaq kargolarımız düşür, amma olsun, yerdən götürək də təzədən. Bir saniyə, görün kargolar arxaya düşdü. Aha. Ayaqlıq verdilər mənə. Həmin ayaqlıq sayəsində daha rahat hərəkət edirəm. Həqiqətən də hərəkət edir. Yəni nəsə robot bir şeydir. Bunu mən niyə bilmirdim ki. Bura gedək. Oradan da digər yerə. Baxın xəritədə. Oy, çox uzaqda daxı. Niyə motosikletimiz yoxdur axı bizim? Bu arada özünü dəngədə saxlayır artıq. Mənim burada da yük var. Bunu da götürüm bəlkə. Bu nədir?
Kayıp kargo xurda parçaları. Tırmanma kazığı lazım deyil. Bunu götürək. Ay bu niyə bunu belə qoydu axı? Bax, mən adam balası kimi onu otomatik düzənliyə bura karqonu düzəltsin. Okey. Mən deyirəm adam balası kimi qoymuşam onu. O götürdü bambulu atdı üstünə. Bu ayaqlı yaxşı şeydir. Daha asan elədi bizi. Online oyunculardan yenə də kimsə sağ olsun. Bura şey qoyub, lekan qoyub. Hətta ip də qoyub. Niyə qoyub ki bura? Burada dağ düşəcəyik biz. Bir dəqiqə. Biz bura getməliyik. Buralar qar deyəsən bu xəritədə. Mən elə düşünürəm. Bir dəqiqə. Ora getməliyik də, hə. Axırıncı nöqtəmiz sağdadır. Burada kargo çatdırma yeri var. Yol üstündə. Bunları əslində çox götürərdim. Gərək mən niyə belə elədim ki? Çünki bura təhvil verə bilirəm də bunları onsuz. Yol üstündə yəqin ki, online oyuncular bunu qoyublar. Mən yoldan kargoları götürərəm hər ehtimala. Sonra kristalları da yığaq. Orada metal var. Metal bizim özümüzə lazım olur. Başqa mühəndis yazıb. Burada da ora var. Ora kristal toplamaq üçün getmək istəmirəm. Dağa çıxmalıyıq. Biz o dağa necə çıxacağıq mən o maraqlıdır. Solda mühəndis işarəsi göstərir. O da yəqin kargodur. Hətta boş yerimiz var əslində. O kargonu götürə bilərik. Kargodur da bu yəqin ki, hə? Yoxsa mən səhv görürəm. Yox, kargodur. Bu oyun mənə o qədər içinə çəkib ki, mən çox uzun zamandır ki, ümumiyyətlə belə hekayə janrında oyunlar oynamıram. Çünki ürəyim sıxılır bir yerdən sonra. Red Dead'dən sonra vəbşə də, yəni çox oyun mənim xoşuma gəlmir. Yəni əvvəlki qədər oyunlardan dad duz ala bilmirəm. Amma bu oyun mənə nədənsə çox xoşuma gəldi. Hətta mən düşünürəm ki, %90 mən bunun ikinci seriyasını alacam. Yəni bu ay çıxır mart. Martın səhv eləmirəmsə 25-26 falan çıxacaq və onu mən almaq istəyirəm. Orada şey var. Düşmənlər var orada da. Mən dağın üstündən gördüm onları. Mən buradan çıxa bilərəmmi ora görəsən? Yox, plekanım var da mənim deyəsən. Olmaz plekan qoyaram. Yox. Sem, yox. Tələsmə. Yanakı çıx, yanakı. Tələsmə. Biz buradan çıxa bilərikmi? Belə, buradan da belə. Buradan artıq deyəsən plekan qoymalıyıq. Yox, sən özü çıxır sözün açığı hələ ki. Biz dağın başına çıxdıq biz buradan. Sən buradan da buradan. Oy, dağa mənzərəyə bax. Bir dənə bundan yeyək. Qurtdan. Biz də fragile kimi kristalları da yığmağa çalışaq. Bizim məsafəmiz hardadır, oradadır. Məncə çatdırıq deyəsən, baxın. Yenə. Çatmışıq ki şey. Halal oldu bizə. Nə tez çatdıq. Halal olsun bizə. Çox tez gəldik çatdıq. Burada da bitki var hətta, bunu da alaq. Orada düşmənlər var idi. Biz oraya yaxşı ki girmədik ya. Yəni dağın sağ tərəfindən getsəydik %90 bizi orada minəcəkdilər də, yəni. Çox yaxşı ki oraya girmədik.
Mən də sən gözləyirdim. Rəsmən deyir, can qurtaransan sən. Bu da əladır deyir. Çox sağ ol sən də. Qaldı son kargomuz. Əla. Bomba kimi. Demək, Fragile-ın adına işləyirsən. Yox, mən öz adıma işləyirəm. Fragile-ın adına niyə işləyirəm ki mən? Terroristləri mən minirəm. Onlarla işləmirəm. Onların ağzını cırıram mən. Sağ ol. Narahat olma. Qardaşım burada da hər şeyi həll eləyəcək. Aha. Nə oldu? Fragile söyləmişdi deyir. Ya, bəlkə deyir Fragile sənə deyib, qatılmaq istəməyən terroristlər də, yəni. Bildiyim qədərilə qatılmaq istəməyənləri də biz yola gətirib onları bizim şəbəkəyə qatmalıyıq deyəsən. Nəysə də, okey. Nəysə, Cupid'i bağlayaq burada. Buranı da network ağa bağlayaq. Bizim nəzarətimiz altında olsun. Əla. Burayla da işimiz bitdi. Buranı da bağladıq. Çox apaslı yerə gəlmişik Kevlərin yanına. Şirkət çox böyüdü deyir. Belə zaman hər şey. Kuryerlər deyir önəmlidir. Yəni nəysə. Sonra görüşərik səninlə də. Bizim işimiz gücümüz var, bizi söhbətə tutmaq. Bizim yolumuz çox uzaqdır. İndi maraqlısı odur ki, deməli. Necə? 2 yeni təzə sifariş gəldi bizə. Yalnızca bir tanəsi qaldı deyir. Bir dəqiqə. Yox, standart sifarişdir də. Bir dənə sifarişimiz qaldı. Bir dəqiqə. İndi biz getməliyik son bölməyə bura. Buradan da getmək üçün bir saniyə. Soldan düşməyimiz lazımdır. Amma buradan düşsək biz, orada düşmənlər var idi. Biz oradan necə düşəcəyik? Düz onların qucağına düşürük biz buradan düşsək. Yəni başqa bir yoldan getməyə yönümüz yoxdurmu? Gəldiyim yolla geri qayıdıb gedə bilərəm. Oradan sola dönüb gedə bilərəm bunların ərazisinə girməmək üçün. Burada onlayn oyuncular pləkan qoyub. Hətta ip də asıb. Amma. Onların ərazisi oradır. Biz o tərəfə getməliyik. O dağın o birisi başına. Bir dəqiqə, ora. Mən geri dönsəm, oradan solla getsəm, bunların ərazisinə yenə ki, oydu, bunlar buradadılar. Ərazidə maşınla fırlanırlar. Mən onların ərazisinə girmək istəmirəm axı. Baxsay. Nəysə, kargoları yığ. Bir dəqiqə, mənim bir kargom hanı? Bir dəqiqə. Ağlama, ağlama. Mən BB niyə şeyləyə bilmirəm. BB niyə mən sakitləşdirə bilmirəm, onu bilmirəm. Əslində BB burada knopka var məndə, amma sakitləşdirə bilmirəm onu mən. Ancaq ağlayır. Burada deyir şey el yuxarı. Amma olmur axı. Yəni mən basıram onu, olmur. Özdə dəyişdirə də bilmirəm knopkanın şurasıdır. Olmur. Olmur. Eləyə bilmirəm onu. Nəysə, biz buradan getməliyik. Amma mən onların yanına düşmək istəmirəm də. Yəni mən oradan necə orayla getməyə bilərəm ki, onlarla dalaşmayım. Necə ki, bura gələndə qıraqdan gəldimi.
Amma məcbur mənə elə gəlir ki, ora getməliyəm. Bəs digər tərəfdən düşsəm necə? Digər tərəfdən düşsəm keçə bilərəmmi? Yəni bunlardan biraz uzaq ərazidən də, yəni tam da o əraziyə düşmək istəmirəm. Yavaş, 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 yavaş. Yavaş, tələsmə. Yavaş. Mən düşünürəm biraz uzaqdan gedim. Yox, yolumuz uzansın, amma onlarla dalaşmayaq da, yəni. Burada görüm onlayn oyunculardan kimsə düşən olur, mənim ağlımda idi, yəni. Yox. Buradan düşsəm mən uçaram. Məncə. Buradan da yuxarı çıxa bilmərəm. Ərazi olaraq eyni şeydir. Mən buradan bura ip qoysam necə? Bir saniyə. Bura ip qoya bilərəmmi mən? Yox, əlimə götür. Bura qoya bilirik də. Əla. İndi buradan düş. Halatı ipi buraxaq, 30 metrə düşə bildik. İpi buraxaq, düşək. Əsas da elə oraya qədərdir. Sonra oradan sola gedərik. Yox, arxaya. 10 metr, 9, 7, 5, 4, 3, 2, 1. Neysə, ipi buraxaq. Halatı yığanmır, yəni. Biz də bura ip buraxdıq, bəlkə kimisi işinə yarayar. Gələcəkdə oynayanlardan. Mən düşünürəm, sola getsəm ki, bu zibillərin ərazisinə girməsəm, orada da hətta şey var, ərazi var o tərəfdə. Generator da deyəsən, bizim ərazidir ora deyəsən. Oradan gedərəm sağa, bir dəqiqə baxım. Ora getməliyəm də. Başına fırlanıb gedərəm, həmçinin də onlarla dalaşmaram. Onsuz da son sifarişimiz qalıb. Amma məcbur mənə elə gəlir, keçən oyunda bundan qabaqki birinci sifarişdə çatdırdığımızda necə ki onlarla üzləşdim, dalaşdım. Məncə bunlarla da yenidən dalaşmalı olacam. Prosta bunların maşının zadı var idi. Orada üst qurmuşdular, yəni əməli vəziyyət qurublar orada. Yəni söhbət orasındadır. Nə al? Bu da təzədir. Yeməkdir. Bura bizim ərazidir. Ərazi olmağını. Bir də kargolar niyə belə ağzına gələn durub ki? Otomatik düzəldə bilmirik burada kargolar. Yox, təəssüf ki. Düzəldi öz-özünə. Bayaq baqa girmişdi ola bilsin. Bu yağış da yağır. Buradan düz keçsək, mən düşünürəm. Sonra oradan da sağa dönüb gedərik. Əsas onlardan uzaq gedək. Yəni onlarla dalaşmayaq. Çünki onlarla mən dalaşmaq istəmirəm. Kiral ağla bağlantımız da kəsildi. Vəziyyət gərgindir bir şey. Deyəsən. Bunların ərazisidir bura. Necə? Mən oradan çıxdım axı. O xəttlərə düşməsəm, əslində yerdə olan o şeylər var, yerə bastırıblar, mıxcaq kimi. Mən bilən onların ərazisini göstərir o. Əgər ona deyməsəm, məncə onlar məni görmürlər. Təbii ki də görüş alanından uzaqda olsam. Bir dəqiqə. Ora çatmalıyıq da biz. O şeyə düşməsəm, həll olunacaq məsələ. Çünki bir yaxda xatırlayıram ki, mən dondu uşaq. Bir yaxda xatırlayıramsa, yadınızdadırsa əgər mən onlardan qaçmağa çalışdığımda şey oldu. Onlar məni görməmişdi əslində. Prosta o ipə deydim deyənə o yerimi bildirdi. Yəni mən onlardan uzaq qaçmalıyam. Hətta çatmışam da demək olar.
Orada dağda o nədir setkadan qurulub K5-də yazılmış üstündə. Tez tez. Oynama. Mən bilən çatdıq. Və onlara düşmədən. Səssizliyi sevmişəm deyir. Mən də sevirəm səssizliyi bu arada. Ona görə çox action xoşlamıram. Onlarla dalaşmaq istəmirəm. Çünki karqomuz da çox həssas karqodur. Bu robot ayaqları orada var. Var idi. Gördünüz, ona yaxınlaşanda şey oldu. Aktiv olmaq istədi. Sonra mən uzaqlaşdım, aktiv olmadı. Dedi bir də burada. Yo, bu ərazidir, bizim ərazidir. Yo, göy yandı. Qırmızı yanmadı. Ha, bizim ərazidir, vəsə. Qorxusu yoxdur, vəsə. Keçdik, gəldik. Şükür. Heç bir problem çıxmadan. Dağa bax, mənzərəyə baxın bir dənə. Çox gözəldir. Nəysə, bu sonuncu ekspres nədir? Sonuncu kargomuzu da gətirək çatdıraq. Təsəvvür et, bura gəlsən, kargo üstündə də ölmüş. Son kargomuzu da çatdırdıq. Əslində çox çətin və çox uzun bir yol idi, amma biz onu yarıladıq. İyi iş çıxartdın deyir. Onu mən alım. Nə paket sanki? Yeni gibi. Bu qədər deyil, sağlam deyil, kargo görmədik. Çox olub deyil, çoxdan görmürük. Çətin olduğunu, asan da olmadığını deyir, bilirəm. Təbii ki, asan deyil, mən dağları aşmışam buna görə. On dərəcəyə çatdıq, kargonu çatdırmaq üçün. What's your angle anyway? Everyone knows Fragile was behind the attack that wiped out Middlemont City. Only a damn fool would trust that terrorist to deliver shit now. But here you are, filling in. Keeping her business alive for her. Fragile deyir, artıq neysə verməyə ehtiyac yoxdur, sən varsan deyənə biz özümüzü doğrultmuşuq axı. İstəməyə. Don't try sweet talking me onto your little network. You know why there's been so many terrorist attacks recently? Because you all pissed them off. Teröristlərin deyir, əsəblərini korlamışıq ki, biz təzədən Amerikanı yaratmaq istəyirik, ona görə deyir, əsəbləşiblər. Təslimatları deyir, kəsməzsəz yaxşı olar, yəni kargoları çatdırsaz davamlı yaxşı olar. Buralarda deyir, çox deyir, sərbəst kargo çatdıran var, təslimat eləyən. Verdiyim sifarişi də gətirdin deyir. Hə, mənim üçün deyir, bir dənə də təslimat elə. Terminala qoyacam deyir. Bunlar üçün də işləyəcəyik. 2 kiloya düşdü kargomuz. Nədir ki bu belə? Oy! Məzələnir. KV və BT-lərin olduğu yer deyə, bura partlamadan sonra olan yer. Burada risk çox olacaq məncə. Orası... Deyirəm də KV olacaq orada. Deyir, mənə gətirdiyin hermatik bombalardan al özünə. Hermatik bombaları götürdük. Okey, vuraq da. Bir dəqiqə, biz buradan nəsə ala bilirik təzdən. Yox, bura icazə vermir bizə.
Bir saniyə, bir dənə baxım. Haradır ki o elə? 494 metr. Əslində çox uzaq deyil, amma ora KV bölməsidir. Yəni burada partlama olan yerdir bura. Buradan biz getməliyik bura. Özü də buradan. Məncə bu bölümü digər bölümünə saxlayım. Yəni 10-cu bölümə. Çünki çox güman ki, %90 buradan götürdüyümüz sifarişi də bura gətirəcəyik. Ya bura sifarişi verib bura qayıdacağıq, ya buradan təzədən obratno bura qayıdacağıq, ya da ki, köhnə Göldüyüm şəhərinə geri qayıdacağıq. Ona görə bu günlük elə fikrim də o idi ki, bu 3 dənə yeri birləşdirmək, çatdırılmalı eləmək. 8-ci, 9-cu bölümə bunu sıxışdırmaq istəyirdim və elə də elədim. Məncə burada da saxlayım. Növbəti bölüm elə buradan birbaşa ora getmək olsun. Özünüzə yaxşı baxın. 10-cu bölümdə görüşənədək mütləq bunu yorumlarda bildirin mənə. Bu oyunla bağlı fikirləriniz və yaxud da video necədir? Ümumiyyətlə darıxırsınızmı, sıxılırsınızmı, nə əlavə eləyim? Növbəti bölümdə görüşənədək özünüzə yaxşı baxın. Hələlik.